Millətimizin irəli getməsinə yardımcı olmaq istəyən dəyərli soydaşlarımızdan biri də Moskva şəhərində yaşayıb işləyən Gülağa Məmmioğlu Qəmbərov idi. Gülağa Qəmbərov 1976-cı ildə orta təhsilini başa vurduqdan sonra elmi bilik almaq üçün Azərbaycandan getmişdi. O vaxtdan da Moskva şəhərində yaşayan Gülağa Qəmbərov Qurbuşev adına İnşaat Mühəndislər İnstitutunu bitirdikdən sonra əmək fəaliyyətinə başlamışdı. Müxtəlif vəzifələrdə çalışan dəyərli soydaşımız SSR Ticarət Nazirliyinin Əsaslı Tikinti və Layihələşdirmə Baş İdarəsinin rəisi vəzifəsinə qədər yüksəlmişdi. Hazırda Moskva meriyasında işləyən Gülağa Qəmbərovun Avropanın bir neçə dövlətində nəhəng tikinti şirkətləri var. Gülağa Qəmbərov üçün yer kürəsi Azərbaycandan başlayıb Azərbaycanda qutarır. Ona görə harda yaşayıb işləməsindən asılı olmayaraq onun qəlbi Azərbaycanla döyünüb, Azərbaycanla nəfəs alıb. Dünya Azərbaycanlılarının birinci qurultayında ümummilli lider Heydər Əliyevin çağırışı Gülağa Qəmbərovun Azərbaycanda böyük xeyriyyə işləri görməsinə bir stimul yaratdı. 2002-ci ilin əvvəlində Azərbaycana gələn Gülağa Qəmbərov müqəddəs ziyarətgahlarımızda oldu. İlk xeyriyyə işi isə Masallı rayonunun Ərkivan kəndində Qarabağ döyüşlərində həlak olmuş oğullarımızın xatirəsini əbədiləşdirmək oldu. Burada nəhəng şəhidlər bulağı abidə kompleksinin tikintisinə başlanıldı. Bir ildən sonra 2003-cü ildə isə abidə kompleksinin təntənəli açılışı oldu. Bilik və idman yarışına çevrilən açılış mərasimində Azərbaycanın tanınmış ziyalıları, incəsənət xadimləri iştirak edirdi. Eyni zamanda Ərkivan kəndinin Qoç türbəsi qəbristanlığında iri miqyaslı təmir tikinti işləri aparıldı. Ərkivan kəndinin bir sıra küçələrinə asfalt döşətdirildi. Kəndin Bağırov adına orta məktəbinin sosial problemləri öyrənilib, həll edildi. Məktəbin idman zalı təmir olunub və güləşçilər üçün döşək dəstləri alınıb. 13 şəhid ailəsi himayəyə götürüldü. Bütün bunlar Gülağa Qəmbərovun şəxsi vəsait hesabına görüldü. Milyard manatlarla dəyəri olan bu xeyriyyə işləri Gülağa Qəmbərovun gördüyü və görmək istədiyi böyük işlərin ilkin və çox az bir hissəsidir. Gülağa Qəmbərovun xeyriyyətçilik işinin coğrafiyası çox genişdir. Moskvada yaşayıb işləməsinə baxmayaraq, bütün bayramlarda vətənə gəlir, tənha, imkansız adamlarla bayramlaşır, kimsəsiz uşaqların sevincinə sevinç qatır. Dərd-kədər içində olan bu adamların dodaqlarına qonan təbəssüm isə Gülağa müəllim üçün ən böyük mükafata, ən gözəl hədiyyəyə çevrilir. Çünki o xeyriyyətçiliyə, yaxşılığa təşnədir. Onun üçün ən böyük titul bu fidan balaların təşəkkürüdür. Məktəb tikibsiz, yollar düzəldirsiz, çox sağ olun.